Erməni mediası və sosial şəbəkə segmenti Azərbaycanlı müəllim ağalar Qaribovun futbolçu Henrikh Mxitaryanın formasını geyinməsi ətrafında yaranmış müzakirələrə xüsusi diqqət çəkib. Global Info az xəbər verir ki, media ağalar Qaribovun erməni futbolçunun formasını geyindikdən sonra güya həyatının cəhənnəmə çevrildiyini iddia edib. Halbuki sözü gedən məsələ ilə bağlı yayılan kadrlarda şəxslərin onunla çox normal şəkildə diskusiya apardığı, hətta qardaş deyə müraciət etdikləri görünür. Videoda tərəflərdən biri həmçinin vurğuluyor ki, ağalar Qaribovun formasını geyindiyi Mxitaryan erməni ordusuna, separatçı terrorçu birləşmələrə maddi yardım edir, silahlanmalarına kömək göstərir. Bu faktlara rəğmən, ağalar Qaribovun sözü gedən videodakı oponentləri onunla hörmət çərçivəsində müzakirə aparır. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.